Aylıq maaşdan 200 manat kənara ata bilirəm, amma bu pulu yığmaq yox, yatırım eləmək istəyirəm. Səncə necə yatırım eləsəm uduzmaram? Kripto almaq yoxsa şirkət səhmləri almaq daha məsləhətlidir? İndi bu sualı cavablandırım, siz də maraqlandırırsa qulaq asın. Sonda ən çox hərəkət edən 3 məhsul deyəcəm, almaq üçün 3 dollar da kifayətdir. Deməli indi cavaba keçək. Bunun üçün ən başlıcı olaraq özünə yatırım eləməlisən, savadlı və bacarıqlı olmalısan. Trade eləmək o deyil ki, ucuz olanda alasan, baha olanda satasan. Elə olsaydı hamı indi milyoner olardı. Bu işin sirri var. Bilik əldə eləməlisən, çoxlu pul qazanmaq istəyirsənsə. Söhbət nəyin savadından, biliyindən gedir deyim. Məsələn, yatırım eləmək istədiyin şirkət və ya məhsul barədə ətraflı araşdır. Ümumi götürsək, şirkət səhmləri var, bitcoin var, əlavə də bonds deyilən bir şey var ki, o elə bil sən banka borca pul verirsən, inflyasiya olanda interest rate qalxıb düşəndə pul qazanırsan ya da itirirsən. Sonda da nə vaxt istəsən bankdan borcunu geri götürə bilirsən. Əgər sən şirkətə yatırım edib stok almaq istəyirsənsə, bilməlisən ki, məhsul nə baş verəndə bahalaşır və ya əksinə ucuzlaşır. Riyazi olaraq stoklara pul qoyanda sən ancaq qazanırsan, ya az ya çox. İtirmək şansı çox azdır. Soruşsan ki, araşdırmanı necə eləyim ki, məlumatım olsun. Bax, tutaq ki, 2 il əvvəl təbii sərvətlər bazarında xəbər başladı ki, dünya alüminium rezervi azalıb deyə satış dayanıb. Deməli, bu nə deməkdir? Alüminiumdan hazırlanan nə varsa qiyməti qalxacaq. Çünki tələbat artanda qiymət də artır. Başqa nümunə. Çinə sanksiyalar tətbiq ediləndə elektronik cihazlar, robot avadanlıqlar və s. hər şeyin qiyməti qalxır. Sən də əvvəlki illərdə bunu izləmirsənsə, deməli bu ildə həmin məsələ baş versə, nəyin qiymətinə təsir edəcək onu artıq biləcəksən. Yəni ki, əvvəlcə bazarığını, biliyini artır, sonra yatırım eləmək sənə rahat olsun. Videonun əvvəlində də dediyim kimi, indi sənə ən çox hərəkət edən 3 stoku deyəcəm, özün araşdır, sonra al. Nvidia 1 il ərzində 108 dollardan 480 dollara, Apple 125-dən 194-ə, Tesla 108-dən 309-a qədər artıb. Kanala abunə olub videonu bəyənin, amma dostlarınızla paylaşmayın. Uğurlar!